Səudiyyə Ərəbistanında keçirilən Dünya Müdafiə Sənayesi sərgisində 5-ci nəsil Türkiyə zirehli transportyoru Fars Alfa 8x8 ilk dəfə təqdim edilib. Bu barədə FNSS-in baş direktoru Nail Kurt məlumat verib. 8 çarxlı transportyor mühəndislərin texnoloji yenilikləri və təcrübəni bir araya gətirdiyi 35 illik səylərin nəticəsidir. Bu müştərilərin rəylərini və hərbi ekspertlərin qiymətləndirmələri ilə nəzərə alınmaqla son 10-15 ildə regiona təhlükəsizlik tələblərinə cavab vermək üçün yaradılan zirehli transportyordur deyə Kurt bildirib. Yeni transportyor rəqibləri və analoqları ilə müqayisədə bir çox üstünlüklərə malikdir deyə Kurt bildirib.